Fəslin dəyişməsi və havaların istiləşməsi səbəbindən malqara və xırda buyunuzlu heyvanlar arasında bir çox yoxucu xəstəliklərin baş qaldırması və yayılması riski böyükdür. Xüsusilə də təsərrüfat sahələrinin geniş olduğu ərazilərdə. Əməkdaşımız Daşkün Günəli Laçınlara məskunlaşdığı Taxta körpü kəndində mövcud durumu araşdırıb. Görəsən baytarlıq idarəsi xəstəliklərin qarşısının alınması məqsədi ilə vaksinasiya işlərini aparır mı? Yaz aylarının mövsüm dəyişikliyi ilə əlaqədar olaraq ev heyvanlarında bir çox yoluxucu xəstəliklər baş qaldırır. Bu xəstəliklərin ev heyvanlarına yoluxma halları isə vəhşi heyvanlarla təmas nəticəsində baş verir. Bu cür xəstəliklərdən olan qızdırma, qara yara, dabaq, sarılıq və ən təhlükəlisi sayılan quduzluq xəstəliyidir. Yırtıcıların mal qoyunlar ilə təması isə ən çox otlaq sahələrində qeyd alınır. Heyvandarlığın geniş yayıldığı ərazilərdən olan və Laçın rayon sakinlərinin məskunlaşdığı Ağzəbədi rayonunun Taxta Körpü kəndindəki təsərrüfatlar demək olar ki, hər gün xəssəlliklərə yoluxma riski ilə üz-üzədir. Laçın rayon baytarlıq idarəsindən bildirilib ki, ərazinin coğrafi şəraiti nəzərə alınıb. Həmçinin havaların tez isinməsi ilə ərazidə olan təsərrüfatlarda bütün xəstəliklərə qarşı vaksinasiya işləri mərhələli şəkildə aparılaraq tam başa çatdırılıb. Dövlət baytarlıq xidməti tərəfindən bizə verilmiş vaksinlərlə çalışırıq ki, birinci kvartala vaxt vaxtında yerinə yetirək. Buna dad ki, birinci növbədə qara ara vaksinasiya asxlaması komitə tərəfindən verilmiş. Biz qış yatağında olan əhalimizin malqarasının heyvanlarında, iri buynuzlu heyvanlarda 34864 başda tədbir aparılmış, qırdabunca heyvanlarda 202291 başda, tək tanaf heyvanlarda 2006 başda tədbir aparılmışdır. Açan rayon Baytarlıq İdarəsi tərəfindən görülən profilaktik tədbirlər nəticəsində 34863 baş iri buynuzlu, 202291 baş xırda buynuzlu, 2006 baş tək dırnaqlı ev heyvanlarına vaksinlər vurulub. Vaksinasiya vaxtı-vaxtında olunur. Hamısı adicə bu itlərimizə də vurulurlar. Qara yaradı, sonra quduzluqdur, sonra üstün hamısı vurulub. Keçərliklə nisbətən bu il tez başlanıb. Baytarlıq idarəsindən ola bildirilib ki, bir neçə gündən sonra təsərrüfatların yaylaq köçünə başlanılacaq. Elə buna görə də köç öncəsi ev quşlarına da mövsümü peyvandlama işlərinin başa çatdırılması nəzərdə tutulub. Daşqın Günay Elizə İsmayilovlu LTV Ağcaqəbədi.